Partiyasının rəhbəri Murad Hüseynovun təşkilatçılığı ilə Rusiyada yaşayan Göytəpəli həmyerlilərimizin dəstəyi əsasında ehtiyacı olan ailələrə maddi yardım göstərilmişdir. Necəsiniz? Adınız nədir sizin? Tanış olaq. Tanıyırsan məni? Məktəbdə oxuyursan? Mən Murad müəllim. Neçənci sinifdə oxuyursan? Mən 5-də oxuyuram. Sizi görmüşdüm. Hə, Allah canınız salamat eləsin. Ana, bizim gəlişimizin məqsədi, yəni Rusiyada olan, yəqin ki görürlər bizi qardaşlarımızın, Rusiyada olan həm vətənlərimiz, Göytəpəlilər, maddi yardımlar göndərirlər. Mən də həmin o yardımları gətirmişəm ki, bizim həmyerlilərə çatdırıb. Sağ olsun göndərənlər. Allah canların salamat eləsin. Bir əmin Allah əvəzin versin. Sağ ol. Ana, bu uşaqların atası həbsdədir, bilirəm. Bunlar nə tər? Sosial yardım yad verilir bunlara? Nə isə alırlar? Heçin alınmırlar, heçin. Biz dövlətdən heçin alınmamışıq indiyənə. Bunun anası haradadır? Anası ortancıl qardaşların aparıb, Bakıya həkimə aparıb. Allah şəfa versin. Ana, bu Rusiyadan bizim qardaşlarımız yardım göndərir ki, o yardımı mən çatdırıram sizə. Allah kömək olsun. Sağ olun, sağ olun. İnşallah davamlı olar, çalışarıq ki, mütəmadi olaraq, gözəl gül balalara. Sağ olun. Əmsi gəlsin. Gələcəyin əskərləridir bunlar. Bax, indidən deyir ki, mən dayısının biri Vayinlidə işləyib. Allah canı salamat edəsin. Əfqanistanda olub. Bu deyir ki, mən daim kimi olacaq. Bax, buradan gözəl balalarımız, əmlər var, bax, yardımlar edirlər. Əmlərə nə deyəriz Rusiyada olan əmlərə? Əmlər, çox sağ olun. Sizə can sağlığı, ömür, Allahdan ömür bəxş etsin. Səbr edin. Allah sağlasın. Əmlər də görür sizi. Əmlər sizi çox sevir. Əmlər bir tamadı olacaq, çalışacaqlar ki, sizin yanınızda olsun. Bax, dərslərinizi yaxşı oxuyun, hətta əmlər sizə kömək edəcəklər, gedin məktəbə də girməyə. Allah kömək olsun, bacı. Sağ olun, sağ olsun. Allah dayaqlarındadır. Ruzil, necə dolanırsınız? Sizin qaz probleminiz var idi. Bəli, bəli, qaz problemi var idi, borcunuz var idi, yəni. 590 manat borcunuz var idi. 540 qəhvələ. Yəni ki, narahatçılıq olma, yəni mən tapışırmışdım. Düzlə qoşdurlardı. Rozet, bura bilsin niyə görə gəldi? Yəni mən çalışıram dəfələrlə gələm ki, nəsə sizə köməli eləyəm. Sağ olsunlar bizim Rusiyada yaşayan Göytəpəlilər. Onlar Göytəpədə bir 50 nəfər ailəyə maddi yardımlar nəzərdə tutub. Mən də həmin o ailələrin içində siz də varsınız. Mən də gətirdim ki, onların birinci salamını çatdırdım sizə. Salam göndəriblər onlar hər bir şəxsə. Və əlavə olaraq burada maddi yardımdır. Sizə çatacaq. Rozel, inşallah ailənin vəziyyətini də görürük. Yaşadığınız ölkə, ağır şəraitdə yaşayırsınız. Evdə də bacı var da. Evdə də bacı var da. Yəni, xəstə bir bacısı da var. Evdə danışdı. Mənim bacım. Üçüncü bir pensiyalı. 110 markalı xəstə adamdır. Sən özün də pensiyalısan da, birinci qrupsan da. Rozel, inşallah Allahın köməliyindən bizim həmyerlilərimiz görürlər, səni eşidirlər. Yəqin ki, bu yardımlar davamlı olacaq. Onlar da çalışacaqlar ki, sizin kimi ailələr nə hiss eləsinlər. Buradan bizim həmyerlilərimizə, Rusiyada olan Göytəpəli nə deyərdiniz? Allah köməliniz olsun, çox sağ olun, var olun. Allah canınızı salamat eləsin, nə arzularınız varsa onlara çatasınız. Allah sizləri sevindirsin ki, bizləri yada salırsınız, bizə yardımlar edirsiniz. Allah köməliniz olsun. Sağ ol, Ruzi, çox sağ ol. Allah kömək olsun. Allah köməliniz olsun, əziyyət çəkirsiniz, gəlirsiniz. Allah razı olsun. Hörmətli izləyicilər, vəziyyətin olduğu göz qabağındadır, nə yerdə də artıq özü görürsünüz. Odur ki, çalışaq, həmrək olaq, necə ki, 44 gündə yumruq kimi odur ki, xahiş edirəm, dəstəyinizi əsirgəm. Kəmir nə tərdir?
Allah canınızı salamat eləsin. Ömrünüzü uzun eləsin. Həvar abası, tanıyırsan da mənim, Murad müəllimə? Bəli. Nətər dolanırsınız? Belə də nə, zülümlə. Bəli, Allah sizdən razı olsun. Allah canınızı salamat eləsin. Çakıbın həmşə dayağı olsun, bunu araşdırırsınız. Allah ilhamın da kömək olsun ki, bizi işıqlandırır, gəlib çəkir. Siz bizə kömək edin, paltara kömək eləyirsiniz. Ondan sonra pulumuzla təmir edin, yeməyimizle təmir edin. Valla siz olmasanız biz ölərim. Heç olmasın sizden ibrət götürsünler, o üstulda vasiyelerler var ha. Heç olmasın onlar sizden ibrət götürsünler. Götürsünler de üstulda vasiyelerin boynu yoğunlar var. Onlar ibrət götürsün sizden. Kasıbların həmşə qayıdına qalırsınız, paltarımızı paltar verirsiniz. İlham Allah səndən razı olsun. Sağ ol, çox sağ ol. Bugün buraya gəlişimizin məqsədi bizim Rusiyada yaşayan qardaşlarımız. Allah onların da canını salamat eləsin. Onlar maddi yardımlar göndərilir. Mən gətirdim ki, sizə çatdırım. Allah sizdən buyurun. Razı olsun onlardan da. Allah şəhidlərimizə rəhmət eləsin. Cəm ölənlərimizin hamısı Allah rəhmət eləsin. Nə deyərdiniz? Bizim Rusiyada olan qardaşlarımız görür. Onlara nə deyərdiniz? Allah onların canı salamat eləsin. Ömürlərini uzun eləsin. Ona can sağlığı, həyatda can sağlığı. Sağ ol bacı. Ömürləri uzun olsun. Xata baladan uzaq olsun. Sizlə bir yerdə ha. Heç unum yox idi. İndi gəlib çörə alacağam, gətirəcəm. Allah sizdən razı. Görüşməkdə məqsədimiz Rusiyada yaşayan həm yerlərimiz 50-dən artıq ailəyə maddi yardımlar göndərmişdir. Göytəpə şəhərində də ehtiyacı olan ailələrdən də biri sizi nəzərdə tutduq. Həmin yardımları sizə gətirmişik. Bəli, Allah sağ olsun. Xahiş edərdik bu yardımı qəbul edəsiniz. Allah canınızı salamat eləsin. Mən yardım almışam. Allah köməyiniz olsun. Allah sizi var eləsin. Şəhkətdir, adınız? Bəli, Bəşir olsun. Buyurun. Sağ olun. Allah xoşunuz olsun. Sağ olun. Sağ olsunlar bizim həm yerlərimiz, bu qarəyə belə dəstək göstərir. Nə deyərdiniz bizim həm yerlərimiz? Allah salamat eləsin. Allah canları salamat eləsin. Allah kömək eləyənlər, canı salamat eləsin. Allah sizləri xalqa çatdırsın. Ehtiyacı olan ailələrə maddi yardım bir neçə gün davam etdiriləcək. Murad Hüseynov, İlham Seyfiyev, Regional TV, Göytəpə.